qolum işləmir. Dalağımı götürə bilər. Bağırsağımdan 2 dəfə əməliyyat olmuşam. Qabırğamda 1 dənə qəlpə, qolumda 5 dənə qəlpə gəzdirirəm. Hər bir yerə müraciət eləmişik. Bizə baxan yoxdur. Bir il neçə aydır müharibə dayanıb, mən pensiyamdan bağlı heç bir şey... Kanalımıza müraciət edən Cəlilabad rayon sakini 2-ci Vətən Müharibəsi qazisi Ağalar Əliyev bildirir ki, o Vətən Savaşında Ağdərə, Suqovşan və Talışkənd istiqamətində gedən döyüşlərdə iştirak edib və müxtəlif bədən nahiyələrindən xəsarətlər alıb. Bütün bunlara baxmayaraq, o bir ildən artıqdır ki, pensiyasını ala bilmir. Əlavə edir ki, ailəsinin maddi durumu çox aşağıdır, buna görə də dərmanlarını almaqda çətinlik çəkirlər. Qazimiz kanalımız vasitəsilə ölkə başçı İlham Əliyevə və imkanlı şəxslərə müraciət edərək, ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Müharibədə gedən döyüşlərdə Suqovşanda, Ağdərədə, Talışkənddə döyüşlərdə iştirak eləmişəm. Sol qolumdan, qarın nahiyəmdən yaralandım. Qolum işləmir, dalağımı götürüblər. Bağırsağımdan 2 dəfə əməliyyat olmuşam. Qabırğamda 1 dənə qəlpə, qolumda 5 dənə qəlpə gəzdirirəm. Bununla bağlı icra hakimiyyətinə, Vayenkomata, hərbi komissarlara, hər bir yerə müraciət eləmişik. Bizə baxan yoxdur. Bir il neçə aydır müharibə dayanıb, mən pensiyamdan bağlı heç bir şey... Yəni mən müalicə almaq üçün, mən dərmanlarımı almaq üçün mən pul tapa bilmirəm. Valideynim xəstədir, qardaşım 3-5 manata kafedə işləyir. Heç cürə, mən dərmanlarımı almaq üçün aptek mühəndisiyə vermir, gedib haradansa borç pul götürüb, gedib dərmanlarımı almışam. İndi həmin o borç pulu qaytarmaq lazımdır, mənim bir yerdən bir qəpik gəlirim yoxdur. Qardaşım 5 manata kafedə işləyir, bilmir, mənə dolandırsın, anamın iynə dərmanını alsın, yoxsa aldığımız borclardan. Kimin nə dərəcədə, hara, nəyə gücü çatırsa, artıq dərəcədə xahiş edirəm, mənə köməklik eləsin. Mən Cənab Prezidentimizdən xahiş edirəm ki, mənə ayrılmış pensiya, mənə ayrılmış təqaüdü, mənə təqdim olunması ilə bağlı Cəlilabad rayon məmurlarına göstəriş verir. Vəzifəli şəxslərdən, məmurlardan artıq dərəcədə xahiş edirəm, nümayəndə görsəm, göndərsinlər. Mənim yaşadığım ünvana, yaşadığım yerə gəlsinlər, baxsınlar ki, nə vəziyyətdə, hansı şəraitdə mən yaşayıram. Yağış yağanda mənim evimin içində su tökülür. Bu mənim yaşadığım yerdən artıq dərəcədə xahiş edirəm, vəzifəli şəxslərdən, məmurlardan. Bu haqda tədbir gör. Bu mənim yaşadığım yer, bu mənim yaşadığım ev, bu da mənim yaşadığım küçə. Buyurun, baxın. Qapımın ağzı. Sizdən artıq dərəcədə xahiş edirəm. Bu haqda bir tədbir gör. Yaşadığım evə baxın. Burada insan necə yaşayır? Millətimdən, xalqımdan, qazi kimi, vətən oğlu kimi kömək istəyirəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə kömək edin.